Avropa ordusu Ermənistana girir. Ermənistanda Avropa ordusu yaradılır. 400 milyon vəsait ayrıldı. Brüsseldə aprelin 5-də ABŞ Avropa İttifaqı və Ermənistan arasında keçiriləcək görüşün mahiyyətini fərqli tərzdə izah etməyə çalışırlar. Ermənistan tərəfi başqa mövzuları gündəmə gətirməklə diqqəti yayındırmaq istəyir. Azərbaycanın Ermənistana hərbi müdaxilə ehtimallarına danışırlar. Bunlar məntiqsizdir və hədəfi yayındırmağa hesablanıb. Bunu Telegraf.com-a Milli Məclisin deputatı Rasim Musabev deyib. Erməni tərəfi hay-küyü qaldırmaqla daha çox yardım almaq niyyətindədir. ABŞ və Avropa İttifaqından almaq niyyətində olduqları yardımlar var. Görüşdə Cənubi Qafqaz, Azərbaycan ilə Ermənistan arasındakı proseslərə dair məsələnin müzakirə olunmayacağı da iddia edilir deyə o qeyd edib. Millət vəkili NATO-nun sabit baş katibi Anders Fogh hazırda ermənilərə muzlu lobbiçilik etdiyini söyləyib. Ermənistandakı Avropa İttifaqı missiyasının tərkibini genişləndirmək istəyirlər. Missiyanın 400 milyonluq xərcini Avropa Sülh Fondunun ödəyəcəyi bildirilir. Fransanın göndərdiyi radarların da pulu bu vasitə ilə ödənəcək. Ermənistanın Rusiyadan uzaqlaşması, qaz, işıq və digər təminatların Avropanın energetika təhlükəsizliyi proqramına qoşulmasını gündəmə gətirib. Qida təhlükəsizliyi ilə bağlı planları var. Brüsseldə məhz bu cür məsələlərin müzakirəsi gözlənilir. Rasim Musabeyov bildirib ki, Qarabağdan getmiş ermənilərə mənzil tikintisi üçün 1 milyard avro pul xərclənəcəyini iddia edirlər. Pulun böyük hissəsini Avropadan qoparmaq istəyirlər. Amma buna baxmayaraq Ermənistan hələ də Rusiyanın forpostudur. Rusiya ilə Ermənistan arasında ticarət dövriyyəsinin həcmi 50%-ə yüksəlib. Görünür, bu faktı necə diqqətdən qaçırıblar. Avropa parlamentində və ABŞ-da seçkilər olacaq deyə həmin qüvvələr erməni lobbisinin dəstəyi üçün dəridən qabıqdan çıxır. Müharibə hər an başlaya bilər. Araz dəyəndən hücumun olması. Kritik gəlişmə. Ermənistan hiləgər oyunlarını davam etdirir. Azərbaycanla normal münasibətlərin yaradılmasına tərəfdarı olduğunu iddia edən Nikol Paşinyan işğalda olan kəndlərin qaytarılmasının zəruriliyindən danışır. Bu baş verməsə yeni müharibə təhlükəsini erməni cəmiyyətinə çatdırır. Eyni zamanda sülh sazişinin imzalanması ilə bağlı Ermənistanın mövqeyi ifadə edilir. Bunu Telegraf.com-a Ana Vətən Partiyasının sədri, Milli Məclisin deputatı Fəzail Ağamal deyib. Amma Ermənistan bu davranışlarının əksinə ordunu Azərbaycanla sərhəddə göndərir, hücum istehkamları qurur. Naxçıvan, Arazdəyən istiqamətində artilleriya qurğuları yerləşdirilir. Beləliklə, gərgin vəziyyət yaranır. İddia edirlər ki, Azərbaycan sərhəd boyu ərazilərdən Ermənistana hücum edəcək. Bu, heç bir reallığa əsaslanmır. Azərbaycan dəfələrlə belə bir niyyətinin olmadığı bəyan edib və qeyd edib. Partiya sədri bildirib ki, Naxçıvan istiqamətində erməni təxribatının baş verməsi gərginliyin yaranmasına hesablanıb. Sözsüz ki, Ermənistanı bu təxribatlara vadar edən qüvvələr var. Növbəti təxribat onlara daha ağır faciələr yaşadacaq. Azərbaycan Müdafiə Nazirliyi son xəbərdarlıqlar edib. Vəziyyət hazırda gərgindir. Qarşı durmanın olması istisna edilmir. Ermənistanın əlini gücləndirmək istəyirlər. Kapitulyant ölkəni Azərbaycanla bərabər səviyyəyə qaldırmaq məqsədləri var. Fəzail Ağamalıya görə Paşinyan və onun komandası maskalanmış revanşistlərdir. Azərbaycan və Türkiyə qarşı ərazi iddiaları onların düşüncələrini hopub. Nə qədər Ermənistan dövləti varsa, silahı yerə qoymaq olmaz. Hər zaman onların təxribatlarına layiqli cavab verilməlidir. Azərbaycan silahlı qüvvələri yüksək döyüş ruhundadır. Ordumuz təxribatlara cavab verməyə qadirdir. Bölgədən barıt qoxusu gəlir. Regionda yenidən müharibənin başlaması üçün Ermənistan rəhbərliyi kənar qüvvələrin təsiri ilə hərəkətə gətirilir. Cavan kəndlərə görə təcili hərəkətə keçir. Vəziyyət çox gərgindir. Ermənistan parlamentində təcili olaraq Azərbaycanla sərhədin delimitasiya və demarkasiyası məsələsi müzakirə ediləcək. Məlumata görə parlamentin 4 günlük iclası aprelin 9-unda başlayacaq. Fövqəladə ilk sessiyaya Ermənistanın baş naziri müavini Qriqoryan və Xaricişlər naziri Mirzayan da dəvət ediləcək. Mövcud gərginlik fonunda bu təcili toplantının səbəbi nədir? Mövzu ilə bağlı Global Info-a danışan hərbi ekspert Səxavət Məmmədov deyib ki, bu iclası Ermənistan parlamentindəki müxalif düşərgə təşkil edib. Burada Azərbaycanın tarixi torpaqlarının geri qaytarılması yox, məsələ ilə bağlı hökumətdən hesabat tələb edib. Mövqelərini ortaya qoyacaqlar.
Proseslər göstərir ki, sanki ilk günlər loyal görünməyə çalışan Ermənistan hökuməti əsl niyyətini son bir neçə gündə biruzə verdi. İrəvan işğalda saxladığı kəndləri Azərbaycana qaytarmaq istəmir. Hətta bu ərazilərdə güclənməyə çalışırlar ki, rəsmi Bakı hərb variantına əl atsa problemlər yaşasın. Bu mümkündür. Hərbi ekspertin fikrincə, aprelin 5-də Brüsseldə baş tutacaq Avropa İttifaqı ABŞ-Ermənistan üstərəfli görüşünün təhlükəsizliyə zəmanət deyil, iqtisadi məsələlərə əhatə edəcəyi iddiası inandırıcı deyil. Bir ölkə təşkilat təhlükəsizliyindən arxayın olması iqtisadi məsələlərə qarışmaz. Bu görüşdə təhlükəsizlik məsələsi ön planda olacaq. Ermənistanı Rusiyadan qorumağa çalışacaqlar. Həqiqətən də vəziyyət indi çox gərgindir. İrəvanın 4 kəndi geri qaytaracağını düşünmürəm. Yalnız ciddi təzyiq, hərbi əməliyyatlar olarsa proses reallaşacaq. Məmməd qeyd edib ki, Paşinyan güya torpaqları geri qaytarmaq istəyində olduğunu, lakin xalqın buna razılıq vermədiyini göstərib. Bu, əslində yeni taktika deyil, gözlənilən idi. Bundan sonra da proses gərginləşəcək. Tərəflərin ordularında hərəkətlənmələr var. Bu, heç də yaxşı deyil. Azərbaycan və Ermənistanda ritorika tamamilə dəyişib. Ermənilər Azərbaycan kəndindən çıxmaq istəmir. Qərargah yaratdılar. Azərbaycanın Əskipara kəndində yuxarı və aşağı Əskipara kəndinin arasında yerləşən ermənilər tərəfindən Vaskepar adlandırılan ərazi məskunlaşan ermənilər ərazini tərk etməyəcəklərini və kəndlərin təhvil verilməsi ilə razılaşmayacaqlarını bildirib. Publikas xəbər verir ki, kənddəki ermənilər bununla bağlı Ermənistanın baş naziri Nikol Paşinyana məktub ünvanlayıb. Onlar məktubda kəndlərin qaytarılması ilə yaşadıqları kəndin mühasirəyə düşəcəyini əsasən gətirərək, hökumətin ərazilərin təhvil verilməsi ilə bağlı qərarını dəyişdirməsini istəyə bilər. Bununla yanaşı Ermənistan müxalifəti və revanşist qüvvələr bu kənddə yaşayan erməniləri müqavimətə hazırlayır. Bu məqsədlə Ermənistan dövlətçiliyi naminə əlaqələndirici qərargah da yaradılıb. Qərargahın əsl məqsədi bu kənddəki erməniləri təşkilatlandırmaq və 4 kəndin qaytarılmasına qarşı etiraz kampaniyaları təşkil etməkdir. Lakin Ermənistan hakimiyyəti Əskiparadakı ermənilərin müraciətini qəbul etməyib. Kənddəki ermənilərə cavabı isə Paşinyanın rəhbəri olduğu Mülki Müqavilə Partiyasının deputatı Vahe Qulamyan verib. Qulamyan Paşinyanın fikirlərini yada salıb və qeyd edib ki, bu kəndlər Ermənistana məxsus deyil. Bizim öz sərhədimiz olmalıdır. Kəndlərin qaytarılması da delimitasiya prosesinin bir hissəsidir. Sərhədin çəkilişinə Tavuşdan başlamaq qərarı verilib, o bildirib. Dəyərli izləyicilər, bir videonun da sonuna gəldik. Kanala dəstək olmaq üçün videonu bəyənin, kanala abunə olun, videonun şərh hissəsində dəyərli fikirlərinizi yazmağı unutmayın. Yaşasın Türkiyə, Azərbaycan qardaşlığı.